diyor. Sasın 11 yaş tamam olurken yorulmalı da işte yaratayla olması. Aynen güzel. Ve sözü vermek istiyordum. Ha, tanıyorlar ama ben takdim etmek istiyorum. Bəli, Fariz Abdullayev gəldi gürültülü alınışlı yer rəhbəri var olsun və 11 yaşınızın mübarək. Əziz Real Aikido ailəsi, hər birinizi salamlayıram, xoş gəlmişsiniz. Bugün bizim klubumuzun 11 yaşı tamam olur. Bu 11 yaşda bəlkə də bəzi təşkilatların 20-30 ildir əldə edə bilmədiyi nailiyyətlər əldə eləmişik, çox şükür. Və belə də davam edirik. Bilirsiniz ki, biz sonuncu tədbirimizdə artıq Azərbaycanın 7-ci dəfə birinci eləyə bildik. Və bu, böyük bir uğurdur. Bu yaxınlarda bəzi danışıqlar da var, bəzi belə deyim, təkliflər də var. Onlar da baş tutduqdan sonra inşallah xeyirlisi ilə sizlərə bu şad xəbərləri verəcəyik. Və çalışacaq ki, bundan sonra da belə bir olaq, belə deyək, uğurlarımızın ardı arası kəsilməsin. Bacardığımızı eləyək. Bir daha təbrik edirəm. O gün olsun 110 yaşımızı qeyd eləyək. Allah ömür versin. Çox. Uğurlar arzu ediyorum.